Salam Könül, bir daha hər vaxtınız xeyirli olsun. Siz tamaşaçılarımızı yenidən salamlayırıq. Bəli, aksiyaların 115-ci günündəyik və bugün də etirazlar hələ də davam etməkdədir. Tam 115 gündür Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində ekofəallar Azərbaycanın suveren ərazilərində törədilən yaşıl terrorun dayandırılması üçün mübarizə aparırlar. Təəssüflər olsun ki, tələblər hələ də yerinə yetirilməmiş qalır. Elə ötən günlərdə olduğu kimi bugün də humanitar məqsədli keçən İçidlər üçün yol açıq saxlanılır. Ümumiyyətlə, bu saatə qədər artıq 20 və 20-dən artıq avtomobilin keçidini qeydə almışıq. Onlardan bir hissəsi Beynəlxalq Qızılxaç Komitəsinə aid avtomobillərdir ki, Xankəndindən Laçın istiqamətinə hərəkət etdilər və hər zaman olduğu kimi yenə onların içərisində ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşların olduğunu da gördük. Digər avtomobillər isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə aid təminat təchizat avtomobilləri oldu. Yəni bu cür keçidlər üçün yol açıqdır, amma artıq 115 gündür Laçın-Xankəndi yolundan qanunsuz yüklərin daşınması aksiya iştirakçılarının sayəsində dayandırılıb. Və aksiya iştirakçıları çox iddialıdırlar, bildirirlər ki, Azərbaycan suveren ərazilərində olan bu ekoloji terror dayandırılana qədər bu mübarizəni davam etdirəcəklər. Könül, mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk.